Sütme bu nazilen bir gözəlim dayan görüm. Getme bu nazilen gözəlim bir dayan görüm. Eşkinden sen olmasan, ne vale bitmesin, ne sümbül bitmesin sen olmasan, ne işkinle. Ne işkinle ben de yanan kimi bir de sen de. Hiyləgər fitnəkar qarısan dünya, daşınmaq düşünmək deyildir asan, duyuram namərdin yarısan dünya. Möcüzə yaranır səndə anbağan, birində gül çiçək bir əlində qan, hərdən şah olursan əlində fərman, hərdən beş cədanın birisən dünya. Güldürüb bizləri hey ağladırsan, hərdən xallı kəhər, hərdən yabısan, namuslu gözəli dur qarıdırsan, əxlaqsız gözəlin yarısan dünya. Həmişə kəsmirsən haqqın qolunu, bağlı eyləmirsən mərdin qolunu, sən dəli eyləyir İsrail dəli oğlunu, duabaz falçı tək gülürsən dünya. Çox sağ olun, diqqət edəyir, sağ olun. Narin xanım, çox sağ olun. Həqiqətən siz həmişə musiqiyə, sənətçilərə həm dəyər verirsiniz, qiymət verirsiniz. Həqiqətən də mən arzu eləyirəm ki, bütün musiqiçi dostlarımıza, fərq eləməz xanım, bəylər, arzu eləyir ki, hamı mehriban olsun. Bəli. Mehriban olandan sonra həqiqətən də, bax, bu gözəl musiqilərimiz davam eləyəcək. Həqiqətən, ya, bax, belə sənətçilərimizə bir deyə də təşəkkür edirik ki, həqiqətən də, yəni insanın ürəyinə yol tapan musiqiçilər az-azdır. Bəli, bəli, təbii ki, bilirsiniz. Vallahi